Sabahınız hayır olsun. Necəsiz, nə var, nə yox? Bugün maşını satmışam deyə piyada. Necə maşınınız var? Ucuzda keyfiyyət. Barter edən kim var? Maşınlarda. Hələ kaftarım tapam, onu yürüdüm. Hello, hello, hello. Bir dənə maşın var. Salona satmağa. Gərək Elmana deyim onu gətsin, nə tərsiz. Küləkdir dəhşət, soyuqdur. Yox, nə küləkdir, nə soyuq. Külək var, amma da belə də soyuq deyil də. Nə tərsiniz, nə var, nə yox? Ya Allah. Salam əleyküm. Nə tərs? Qazirin bir hanı? Sattılar, yoxsa? Hə? Hadi şimdi, onu ne sürmüştüler ki ustaya yapardılar, ne tersiz, ne var ne yok? He? Sürmediler. Sürmedilerine göre. Ha dostlar, necəsiz, ne var ne yok? Keyfiniz, əhvalınız. İman xan necədir, sizleri çok severim. Çok sağ olun, teşekkür ederim, minnettarım, ben de sizi çok severim. Allah sizden razı olsun. Burada bir tane Qaz 21 var idi da, parforda. Bizim Elman müəlliminkiydi. Ramiz, necəsiz, nə var, nə yox? Qazırın bir anı. Aparıq var. Satmağa. Yalan deyirik. Neçiyə? 10 ay da. İstəyirdim onu Elmandan götürmürəsirim. Maşınımı satmış olur. Məllimə deyim, görüm onu satmırsa. Versin bir ay sürüm maşın gəlir. Əslində apardılar şeyə. Burada biraz neçə vaxt qaldı işləmək. Bir iki problemlər var idi. Aparıq düzəldib qoymalıydılar salonu. İndi bilmirəm düzəldib işi qoyublar salonu. Satmasa biraz sürərdim onu götürüb. Bir aydan zəldim. Demə sən onu sürənsən. Zahlım al. İki gündən sonra gətirib qoyarsan Elmanın qapısına ki Elman götür günə. Nə tərsiz? Valla maşını satmış. Maşın axtarıram, tapa bilmirəm. Nə qədər axtarıram ki, Allah, nə maşını alım, tapa bilmirəm maşın. Qalmışam belə. Axtarıram ki, barter eləyəm. Ki, mən reklam eləyim də onları. Onlar da ki, nəsə razılaşa bilmirik. Alınmır, nəsə razılıqlarımız alınmır. Biraz oturursam, mənə söhbət eləyim, sonra başlayarıq. Mən verərəm maşınımı. Nə maşındır sizdə? Nə olur olsun, Bugün yarış olacaq, hə olacaq. Prius alım. Mənə məsləhət görürlər ki, Prius alım özümə. Qəşək güldün ama. Yaxşı, sağ olun, siz nə tərsiz. Maşın almaq istəyirəm, tapa bilmirəm maşını. Yaxşı maşın tapa bilmirəm. Maşını satmaq çox çətindir. Allah haqqı. O günlərin bir dənə maşın markası var idi. Dedilər ki, bu Kitayın maşınıdır. Gedin baxın. Getdim, baxdım. Xoşum gəldi sözün açığı, bəyəndim, dedim, bunu alacam, bu şurada budur da, ləzzət elədi. Hətta danışdım barterlə, biraz razı oldular, biraz razı olmadılar, dedim, qoy, yeni test drive eləyim. Mindim, test drive elədim bunu, indi adını çəkmək istəmirəm dostlarımızdır. Maşından düşəndə maşın başladı qışqırmağa. Qapısını dartıq qışqırdı, örtdük qışqırdı, əlimdə ruçkası belə şıq gəldi, dedim, hə, bu nədir, bunun ən full versiyası da olsa Kitayskidir də. Tolik bilir hansı maşını deyirəm. Tolik Kitayskiydi. Yaxşı olmadı. Sabahın xeyir, Tolik. Sabahın xeyir. Necəsən, əzizim? Sənin efirin başlamayıbdı? Yo, BMW X7 eşədi. Nə buydadı? Onu mən istəmirəm. Yox, əzizim, məlim zavrı kim deyil? Geçiniz, alsın. Sürən yoxdur. Gəlin, apar. Mercedesimiz var. Deyir, sürən yoxdur. Gəl, apar, sür. Doğrudan. İndi hal-hazır. İndi onu buradan sonra danışarıq. Ebi yox. Hal-hazırda mən farfordayam dostlar. Xeyirli uğurlu olsun Tolik. Xeyirli uğurlu olsun. İnşallah. Hal-hazırda farford. Tolik sən dediyin yerlə danışdım. Sonra getdim baxdım xoşum gəlmədi o maşınlardan. Sevmədim. Düzdür danışdıq. Hətta güzəşt eləyərdilər. Mən də xahiş elədim ki hətta güzəşt eləsinlər. Maşını otdum, sürdüm, sonra düşəndə maşın qışqırdı. Dedim, sonra bu pajar zat eləyər, yanıb eləyər, qalar əlimdə. Ona görə də istəmədim.
Gəncədən salamlar. Nəyimiz var, nəyimiz yoxdur bugün? Ram müəllim hanı? Endirimdən zaten nəyimiz var? Endirimdən. Hə? Hər zaman endirimlər var. Həmişə endirimlər var. Və... yazıram, oxumadın. Salam, əleykümə salam. Hal-hazırda Farfordayıq, dostlar. Farforda. Əslində biləm ki, burada çox böyük endirim var. Və bu qablar, qacaqlar, hamı... Nasıdır Tolik? Budu. Bir tane yaz budu. Bu. Ağlı olanı deyirsən, bunu deyirsən. Bunu ürəyin istəyirsə gəl yenə. Ağla olan budu da, hə. Ürəyin istəyir. Hə? Bunu bəyəndi Tolik. Bu qəşəng idi məncə, bu qəşəng idi. Mən deyə bundan... Hə, odursa, ürəyin istəyirmi? Hə, də onu de. Ürəyin istəyirsə problemi yoxdur, qurbandır. Mən bundan almışam. Bizdə həyat evində bundandır. Bunu çox sevirəm. Bir də aldığım hansı idi mənim? Buradan. Deyə bundan idi, hə? Bir də bunu almışam. Yəni, baxın, görün, zövqüm nətərdir. Bunu bəyənmişəm mən. Bir də ki, bunu bəyənmişəm, qaranı. Bir qaradır bizdə evdə, bir də o bozlardandır. Antalya'dan salınır. Doğrudan çox gözəldirlər, həqiqətən çox gözəldirləri. Yəni, fərqli-fərqli modellər var, hələ buna baxın. Bax, mən tək-tək modelləri bu dəfə sizə göstərəcəm, baxın. Görürsünüz? Mükəmməldir. Qiymətlərlə bağlı nəsə deyirik, yoxsa endirimlərə gələcəklər insanlar özləri. Baxın. Klassik, avantqard. Çox gözəldir, baxın. Hələ gəlib canlı görsəniz, tamam başqa cürədir. Çox mükəmməldir hər biri. Hər birinin öz gözəlliyi və özəlliyi var. Başım döndü deyə. Elə mən bura gəldim, mənim də başım dönüb. Qiymətləri deyərdik, ekskluziv modellər var, bəli, baxın, fərqli, qeyri-adi və endirimlər
çoxdur. Maraqlı avantgard modellərimiz də var. Burada lüsturlar, çılçıraqlar tək görsənirlər belə, dostlar. Ancaq onları aparıb evdə asanda tam fərqini hiss eləyəcəksiniz siz. Hər bir ölkədən burada bizim çılçıraqlarımız var. İtaliyada, İspaniyada, Çexiyada, sonra haralar? Yunanistandan, Türkiyədən. Və mənim ən xoşuma gələn maraqlı modellərdən biri də budur. Toz quşu modeli, görürsünüz. Çox qəşəngdir. Onun bax belə bir stol üstü olan lüsturu da var. Onun daha sonra belə bir çılçırağı da var, balaca modeli də var. Ümumiyyətlə, qab-qacaqlar xüsusilə yaşıl qaşdı neçəyədir bu? Bunu deyirsiniz, bir dənə deyim. Yaşıl qaşdı buydu. Hansını deyirsiniz, deyin göstərim sizə. Yaşıl qaşdı budur. Bax, budur, gözəldir. İndi burada işığı biraz oynayır, ona görə də bax, belə göstərim sizə, bax, belə. Direktə yazanlar qiymətli var. Hə, Farforun direktinə yazın, onlar sizə qiymətlərini deyəcəklər. Superdir toz quşu deyirlər. Daha sonra mənim ən bəyəndiyim modellərdən, məsələn, bu da fərqli modeldir, maraqlı modeldir. Görürsünüz, burada maraqlı modellər, çılçıraqlar. Gözəldir, ümumiyyətlə göz oxşuyur. Bax, böyük evlər üçün, balaca otaqlar üçün, qonaq otağı üçün, yataq otağı üçün. Tünd olan lüstur neçəyədir? Tünd hansını deyirsiniz? Qara? Hansını deyirsiniz tünd olan lüstur? Bax, burada belə bir model də var, görürsünüz. Bunu xüsusilə hara istifadə eləmək olar? İki nəfər restorana almışdıq. Ünvan Bina Ticarət Mərkəzi, Farfor Qaleri. Elə Bina Ticarət Mərkəzinə gələn kimi, dostlar, bax, oradan daxil olursunuz, qapısı var ya, arka. Bax, indi göstərəcəm sizə. Həmin o arkadan içəri girirsiniz. Deyə, bax. Qarabağ Azərbaycandır, yazılıbdır. Deyə, o arka var ya, bax, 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 bax. İndi sizə tam ünvanı da göstərirəm. Deyə, bax, Bina Ticarət Mərkəzində o arka var ya, girişi. Baba, deyə, giriş oradır da. Oradan girdiniz içəri. İçəri girən kimi. Deyə, bax, oradan içəri girirsiniz. Oradan içəri girən kimi birbaşa buradır. Farfor Home. Görürsünüz, böyük bir yerdir, böyük bir mərkəzdir. Gəncədə yoxdur mağazaları, amma düşünürəm ki, Gəncədə də. Elma müəllimə demək lazımdır, regionlarda da eləsin. Məsələn, bax, Gəncədən çox istəyirlər ki, Gəncədə olsun. Mərkəzi, Sumqayıtda olsun, Gəncədə olsun. Nəcəb Elma müəllim eləmir. Və bir də çılçıraqların, siz hər dəfə bura gələndə onların buralarını da görəcəksiniz. Hər bir çılçırağın, hər bir lüsturun buraları da var. Hər bir lüstura aid buralar. Məsələn, taxta bağ evlər üçün taxta lüsturlarımız, taxta çılçıraqlarımız da var. Bəyənənlər... Zaur, nə olar, lüsturun birini də bizə aldı, bizim evdə ümumiyyətlə yoxdur. Gəlin seçək sizə, hansını seçirsiniz? Deyin, görün, bu kimdir belə. Qoy bunu skrin eləyim, adını saxlayayım. Mən də istəyirəm, amma pulum yoxdur. Amma indirimlər olur. Mənə maraqlıdır, Ramin müəllim bir dənə desin, görək, bizdə şey olur. Ümumiyyətlə, bax, burada tək lüsturlar deyil, dostlar, baxın. Görürsünüz, bax, belə bir divan dəstimiz var. Maraqlı bir divan dəstidir. Bəli, bax, buradan aranızdan insan seçə bilərəm. Məsələn, biri yazdı, mən onu skrin elədim, dedi ki, bizim evimizdə lüstur yoxdur. Gələn dəfə gələrsiniz bura, mən onu sizin üçün bir dənəsini buradan, amma özüm bildiyimi də, siz də bahalı şey geyib seçməyin, elə şeydən yapış ki, mən onu ala bilim də. Yəni, çox bahalı da yapışma, yaxşı. Həmin ailəni dəvət eləyəcəm. Skrin elədim, həmin ailəni dəvət eləyəcəm, onu özümün hədiyəm olacaqdır onlara. Və burada gördüyünüz, bax-bax, bu qab-qacaqlarımızın hamısına. Bunlardır da, bunlara indirimlər var da. Bunlar indirimdədir. Bunlardan qalıbdır. Nə var bunlardır? Bəs nətər o? Bəs cəmat gəlir, məsələn, 6 dənəs. Bəs biri gəldi, 6 dənəsini almaq istəyirdi. Nətər olacaqdır? Onlar aksesuar olaraq, divar üçün. Hə, bunlar xüsusi divara yapışdırmaqdır. Bunun üçün də yemək yemirlər. Qaqa, biz də boş qabı divara yapışdırırlar. Sizdə nə tərdir yəni? Biz belə eləyirik. Biz qoyuruq, farfordan boş qabı alırıq, yapışdırırıq divara. Heç də yeməyi də divarda yeyirik belə.
tökür iç. Onda görə divara belə yapışdırasan da bunu. Gərək bunu belə yapışdırasan divara ki, olmasa bura yemək satmanda belə-belə yiyə biləsən. Bu dekor boşqabı kimi gedir, belə deyək. Amma içində dekor olmayan, bunlar görürsünüz, xüsusi belə qabın içindədirlər. Qabını göstərim sizə. Və görürsünüz, belə xüsusi qabın içində kiməsə hədiyyə zad vermək istəyəndə yaxşıdır. Can qutaran şeydir. Gedib 5 saat, 50 saat bir şey axtarana qədər. Xanıma məsələn hədiyyə verəndə gəlin bundan bir dənəsini götürün, aparın verin də getsin. Sizi çox sevirəm, Günayda. Çox sağ olun. Amma bu divara yapışdırmaqdan ötürüdür. Bu buluddur da. Bunun içində bu nədir? Heç bu da bilmirəm. Yo, buluddur bu. Bunun içində bunu çox vaxt şəkər bura, paxlava. Hə, şirniyyatdadır. Bu da Noruzdan ötürüdür. Burada hər cür qablarımız var. Noruz bayramı üçün, yeni il üçün, Şaxta babadan ötürü, kösəklə kesələ görə hamısına qablarımız var. Deyə bax gör, bunun rəngi nə gözəldir. Bunda neçə dənə qalıbdır? Doğrudan. Neçə dənədir? 2, 4, 6, 8, 10, 12, 14, 15 dənə qalıbdır. Bu neçədir bir dənəsi? Biri 10 manatdır, 6 dənəsi 50-50. 6 dənəsi 50 manata. Nə yaxşı, indirmə düşüb belə. Haran ülkədir bu? Çex. Yana. Çexski. Deyən görürüm, bu qız içoydu. Bəh. Lanotudur, elə bil. Yox, soldu bu. Do, re, mi, fa, sol. Sol notudur, bəli. Boş qaplar var, notlandır burada boş qaplar, görürsünüz. Hələ burada bunların hamısı. Valla kiməsə hədiyə alanda, verəndə, bu neçəyədir, bu dəs neçəyə olub indi? İndirimlə. Bu, satış qiyməti 930 manat. İdi. İndi? İndirimlə 250. 250 manata. Nə gözəl, hədiyə. Qabqacaqlar, bakallar, buna bax. Rast prodaja deyə, gəlin yığın aparını. Hələ bunlara baxın. Bəh, mənim ən sevdiklərimdən biri də budur. Bunu hara asmaq olar? Tualetə zada, yoxsa, yox, adam başına deyə. Təsəvvür eləyirsən, bunu asmışsan ayaq yolunda, özündə oturmuşsan altında. Elə ancaq bundan oynayarsan, o tərəfə, bu tərəfə, o tərəfə. Pirəkənlərin arasından asmağa çox yaxşıdır. Boş qablardan hər cür istifadə olur, musiqi aləti kimi də, bəli, musiqi aləti kimi də istifadə eləmək olur. Hələ bu nə boş qablardır ki, burada servizlər var, buna bax, buna baxın. Burada hələ aşağıda da servizlər var, buna baxın, bax, yavaş-yavaş göstərim, buna bax. Ə, bunda hansı qonağa yemək verməyəl, adam ürəyə gəlməcək, buna hansısa qonaqda yemək verəsən. Allah haqqı bir qonağın qabağına qoyam, o bu boş qabı götürə çatdadır, o qonağı qapıdan yox, pəncərədən götürürlər, adam ki, bas bayra burdan, buna bax. Bu cürə boş qab alam, gətirəm, hələ qonaq bunu götürə sındıra. 250 manat idi. Deyir, evimizə tapaq, deyir, tualetə qalsın, tualetə sonra fikirləşərik. Niyə tualet də yaxşıdır? Elə mən həyatımın ən böyük hissəsini tualetdə keçirdim, telefon əlimdə. Sonra keçirik burada klassikaya. Oy, klassik modellər. Buna baxın. Buna baxın, hələ, bunlar hamısı satılır. İndi, məsələn, o evində bağı zadı olan adamlar olur, imkanlı adamlar, onlar alıb qoyurlar da bundan. Bax, bunlar da satılır. Hə, bunlar da satılır, inəmi. Bax, buna bax, qədimi o şqaflar olur, belə, bunu göstərəcəm sizə, gör nə qəşəkdir. Buna bax, bəh. Dəstdir bunlar. Bunu kiminsə bağına zadına alanda, məsələn, təzə bağ tikdirəndə, eləyəndə, əgər klassik bağdırsa, bundan məsələn, alıb evinə qoya bilər. Qəşəkdir, bu musiqi səsini alsın da, biraz nə olur, zəhmət olmasa. Buna baxın, ələm, ay, dədə, vay, bu lüstür qırlar düşər adamın təpəsinə, adam xosunbay olar, gedər, heç nə. Amma gözəl şeydir. Çox qəşək modelləri var, buna bax. Ramin müəllim, biz gəldik bura. Burada bütün hamısı klassikadır, buna baxın, dostlar. Bəh. Gözəlliyə bax, Niyə yoxdur, bu ölkədə o qədər imkanlı adamlar var ki? Biz halal pulumuzla əziyyət çəkirik, cəmatam elə oturur, müftə yiyirlər. Bakallara baxın hələ, dostlar, buna baxın, qabqacaqlara, bakallara, buna bax. Qəşəngdir ya bunlar.
Sabahınız xeyir olsun. Yevlaqdan salamlar olsun. Əleykümə salam. Gör oxuyur. Yaxşı eləyirəm. Oxuyanda oxuyuram, oxumayanda oxumuram. Buna baxın elə. Qəşəydilər, hə? Qızlarına bax. Orada olan qırmızı masa dəsti qalıb. Qırmızı masa dəstimiz qalıbdır. Qırmızı masa, yəni stolu deyirsiniz. Hansını? Qırmızı masa, masa. Bax, burada boş qapılar sadə. Gör, bir de buna bax, gözəlliyə bax. Sən, uşaqlar, buna bax. Hə. Çox qəşəngdirlər, bunlar hamısı da. Bu haranındır? Bu, Yaponiya şubatı. Yaponiya. Michiki danna, Michiki danna bu Yaponlarındır. Bu haranındır. Bu da sizə gözəldir. Buna bax, necə? Bu solidni, qəşəng, elit bir dəstdir bu. Bu da Yaponiya. Bu da Yaponiyanındır. Ondan sonra keçirik bura. Bu çox zərifdir. Aa, bu nə gözəldir. Zərifdir, qəşəngdir. Buna baxın. Çox qəşəngdir. Hə? Rəng də elə bil hərəsində bir cürə rəng verir, çalar verir, hə? Xameleon kimidir, hə? Yoxsa mənə elə gəldi. Bu neçə dəstdir? Mavi xameleondur, deyirəm ya, xameleondur bax, şığı belə tutursan bir cürə olur uşaqlar. Boşqabın rəngi dəyişir öz-özündən, ona bax. Buna baxın. Nə qəribədir bu, hə? Şıqda dəyişir. Buna bax, indi rəngi belə başqa cür oldu. İndi keçdik bu tərəfə, türkləşdi, başqa cür oldu. Xameleondur, baxın, rəngləri dəyişir. Çox maraqlı bir dəstdir bu. Çox qəşəngdir. Pinti, qabiliyyətsiz arvadlar üçün ən gözəl. İşıqda tutmasan, elə biləcəklər ki, şey, bitdi də, tərtəmiz yumusan onu. Bunu çox sevirəm, bu dəsti çox dəhşət sevirəm bu dəsti. Bu dəstdən bir dənəsini götürəcəm mən. Mütləq götürəcəm. Neçədir bu dəstlərimiz? Bax, bu boşqabın özünün xüsusi bir şeyi də var. Həqiqətən əziyyətlidir ya, uşaqlar. Baxın, bax, burada bir, belə bir dəstimiz var. Bax, bu deməli, haranındır bu? Geneva, haradır? Geneva. Geneva. İlhamə Qulyeva yadıma düşüb edir. Mənim sevgilim Geneva'dadır. Azıcə çox da gəlib çıxmadı. Deməli, bunun neçə dəsti var? Bak, iri boş qapları var. Daha sonra dəstə baxın, komplektə baxın. Görün necə gözəldir, buna bax. Dəst neçəyədir belə komplekt hamısı? Ancaq direktə yazsın. Direktə yazın, farforun direktinə yazın deyəcəklər. Bu çox qəşəngdir. Bunu doğrudan götürə bilərsiniz. Kasaları da var. Özdə kasaları da fərqlidir. Özdə kənarları baxın. Kənarları belə qəribə, belə bir tilişkəli deyirik də. Biz baba, buna baxın, görürsünüz. Fərqli buna bax. Bax, belə bir maraqlı bir görkəmi var. Bütün boş qaplar belədir. Standart deyil. Bax, burası belə gəlir. Bax, görürsünüz. Bax, çıxıntı var burada. Burada da bir çıxıntı var. Çox maraqlıdır. Bunu adam baldızına bunda yemək verər heç. Heç vaxt. Gəlinlər buna baldızına yemək verər heç vaxt. Yolar qoyar yemək ki, sən kimsən? Sən dedim, mən parfordan boş qabı alım, hələ sənin qabağına qoyma yeməyə. Allah haqqı. Cırar, gəlinlər baldızlar ki, sən bunda yemək yiyə bilməzsən. Çox qəşək dəstdir, ha. Allah hamd olsun. Çox maraqlı dizaynı var. Deməli, içinə nələr daxildir bunların? İri boş qablardır. Yemək boşqablarıdır, kasalardır bir də. Aha, aha, kasalardır. Fərqlidir, maraqlıdır, çox maraqlıdır. Çılçıraqlar, ümumiyyətlə farfor inanılmaz bir məkandır da. Vallahi düz deyirəm də, məsələn, mənim elə bir qohumum gələr. Bir dəfə bizə bir hüzür yerində gəlmişdi, bir dənə bibim vardı, əmim arvadı. Gəldi, cəmat elə zorla sakitləşmişdik. Bir də gördüm, bir şüvən qaldır var, dedim, sənlə bunu çıxardım, dedim, zorla özümüzə gəlmişik. Buna baxın, qaçdı. Bu haranınıydı? Bu deyəsən Almaniyanın olmalıydı, səhv eləmirəmsə. Hə, Almaniyanındı, Germaniya. Buna baxın. Almanlardan çıxmayan iş, nə yaxşı qaçdı zadda şeylər çıxardıblar bunlar? Svarovski qaçlardır. Svarovski qaçlarındır. Bunu ümumiyyətlə nəinki baldız, heç qaynana, qaynataya da bunda yemək verir. Heç ərinə də adam bunda yemək verməz. Heyifdir, ancaq özünüz yeyin. Bunu alsanız ancaq özünüz yeyin içindəyim. Bunu nə ərə, nə qaynanıya, nə qaynatıya, heç kimə bunda yemək vermək olmaz. Qətiyyən. Sındırar ondan sonra, bilirsiniz nəyini yarım, mən... mən əşyalarıma qarşı biraz şeyəm, nə də, həssasam da. Bizdə evdə mənim uşaqlarım da, mən oxşuyubdur, bax, Davuddur, Dilavərdir, hamısı əşyalarına qarşı çox həssasdırlar. Hətta divar, bax, belə qəşən şeylər də var, uşaqlar, baxın, qabarıq güldü bu, belə, bax, o qabarıqlığını sizə göstərim. Nə gözəldir, görürsünüz. Farfor başqa dünyadır.
Bunu da satsız. Bunlar da satılır. Bunlar da. Burada adamlardan başka her şey satılır. Bu nedir böyle? Chanel'in şkafı. Ha bu başka şey, bu size aitti. Bak böyle dekor şeyler de var, eşyalar da var. Ondan sonra bak. Deyha baba Bina Ticaret Mərkəzi girişindədir, oradadır. Nə maraqlı lüsturlar var, baxın hələ. Dostlar, mən hələ beləsini görməmişdim. Bu nədir belə? Bu yəqin hansısa restorandan zaddan ötürüdür də belə. Hansısa bir restoran zad olar, belə yekə. Vaxt da var. Görürsünüz? Hər cürə var, hər cürədən nə yoxdur burada. Babanın farfora adam gəlsə, özə mən sizə bir şey deyim. Hətta endirim olan vaxtda bunun rəngi çox gözəldir. İnanılmaz gözəl rəngi var bu şkafın. Bir evin yaraşığı deyə bu. Bu özdəki dədə-baba şkafı kimidir. Taxtadan belə şey. Bağlamışsınız buranı, açarını. Bu niyə açılmır? Bu bunun açarı deyil. Bu bunun açarı deyil. Hə, bu bunun açarı deyil. Yoxsa bu bir tərəfin açarıdır. Hə, bu bunun açarı deyil. Açarı deyil, hə. Amma çox qəşəngdir. Maraqlıdır. Fərqlidir. Valla qiymətləri var da, çox qiymət, normal qiyməti olanlar da var, ucuz da olanlar var. Axı farfor məsələn yadınızdadır, bir dəfə mən sizə dedim ki, 60% endirim veribdi. 60%-lıq endirimləri var idi. Sonra ümumiyyətlə normalda məsələn görürsən kimsə gəlir, biraz sadə yaşayan insandır. Mən kasıb sözünü xoşlamıram, sevmirəm də, dilimə də gətirməyi xoşlamıram. Bir də görürsən ki, məsələn biraz ehtiyacı olan, biraz pulu az olan adamdır, amma ürəyi istəyir ki, farfordan olsun da. Sizi inandırım ki, hamısına güzəşt edilir. Yəni farforun rəhbərliyi elə mükəmməl insanlardılar ki, onlar heç vaxt, bu budursa budur, bir sənədir, burada standart qiymətdir. Şəhərdə mağazalar var da, çılçıraq mağazalar var. Allahın da olsun, bir dəfə hələ biz təsadüfən bir şey lazım idi da binəyə gələ bilmədim. Təsadüfən qaçdım ora ki, gedim görüm oradan bir şey. İnandırım sizi ki, bir qəpi ya üstündə mıx dirəndi barmağını belə, iki ayağını bir barmağı başıma dirədi ki, budur bu deyib, endirim olmayacaq. Dedim bir səndə var, rədd ola, gedib qaranlıqda tualetdə oturaram, sizin işıqdan istifadə eləmərəm. Gəldim farfordan götürdüm. Valla. Çox gözəl. Bax, bura məkan olaraq çox gözəl. Bunlar nə qəşəngdir. Bunlardan məndə yoxdur. Sizdə var, amma məndə yox. Səndəki qoyma burada qab qalsın, yaxşı? Sən hamısını yığ apar, yaxşı? Qoyma. Bir budur, bir də mənəm, ikimizi. Farforun qənimləri. Nə qəşəng şey gələn kimiz. Bu nə gözəldir. Bu nə üçün istifadə eləmək olar? Bura kişmiş qoyuram, bura qara kişmiş. Çox qəşəng görürsün. Uşaq vaxtı bizə deyirdilər, biri ağ, biri qara olanda deyirdilər ki, ağ kişmişi cibə tökürlər, qara kişmişi cibə tökürlər, ağ ayranı itə verirlər. Güya biri ağ bəniz olanda, biri qara yanız olanda həmişə elə deyirdilər. Bunlar 2-2 satılır belə, yoxsa neçə dənədir? Cütdür də, tək də var, cüt də var. Hə, bunlar qəşəkdirlər, hə. Bir belə tək var, bir də cüt var. Buna da məsələn, qara kişmişi tökəndə elə iki quruşu kişmişi suyun içində. Zahar deyir, nə qədər o adamdan yanıqlıdırsa da, hər dəfə o yadına düşür. Mən sizə bir şey deyim, mən zlapamiyyətinə adam deyiləm də, yəni yaddaşımda heç vaxt saxlamıram pislikləri, pis məqamları, amma adama təsir eləyən məqamlar olur da, yadına düşür. Mən ümumiyyətlə çox kinli adam deyiləm, amma yadıma düşəndə mənə çox böyük narahatlıq verir də, əsəb keçirdirəm. Bunlar nə gözəldilər. Necə zəif, ürəyim gedir mənim ən zəif nöqtəmdir də. Mənə kimsə, məsələn, hərənin bir xoşuna gələn şeylər var da, həyatda da, ev üçün. Məsələn, mənim ürəyim gedir ki, evdə elə fərqli qablar. Mən sevirəm, çox incədir. Çox qəşəngdir, rənginə bax bunun. Bunlar neçə, nə dəstidir? Elə bil, bunlar elə bir, iki-ikidirlər, cüt-cütdür. Amma çox gözəldir ya, dostlar. Hə, mənim yadıma düşəndə dəli oluram da. Bax, belə də var, belə qablarımız da var. Hərc, bunlar hamısı endirimlərdilər də, hə? Şirniyyat qablarımız var. Uşaqlar, endirimdə, yəni burada gedib, nədir, o mağazalar var ya şəhərdə, bir dənə binanın altında istehsalatla məşğulurlar, üstünə vurub yapışdırırlar ki, italyanski, elə də öyləyə, bunlar hamısı bahalı mallardır, çox böyük endirimə düşüblər. Baxın, çılçıraqdan tutmuş, xalçadan tutmuş, nə istəsəniz farforda var, nə istəsəniz, ha, yəni, alnıza gələn ev əşyalarından tutmuş, dekorlardan tutmuş, şəkillərdən tutmuş, dekorativ şeylərdən tutmuş. Bundan gərək bir dənəsini alım, aparım, qoyum evimizə. Bu da satılır. Bəli.
Maraqlıdır ya bu. Bura yazaram məsələn Dilavərin otağı, bura Davudun otağı. Hə. İstiqamət qoymaq olar da, hə? Los Angeles yazana qədər bunları yazar. Maraqlı olar, hə? Mətbəx zadı. Evdə qəşəng olar, hə bu. Nə deyirsiniz dostlar? Neçədir bu? Hə? Satış mütəxəssisləri bilirəm. Maraqlı şeylər var burada. Qabları olan deyir ehtiyatlı olsun. Niyə ehtiyatlı olsun? Ne qabdır da? Buradan bax, məsələn, bundan almışam mən. Evdə var. Bunlardan götürmədim. Amma bunlar da yaxşıdır. Balaca bir keks. Bu şirin... Ha? İmkan vermə sən. İmkan vermə. Bundan götürübdür. Yaxşı. Amma içine keks koyan deyilir. Deyil, ha? Belədir. Belə görsən. Buna baxın. Elə bir ki, yemsiz bir kusoku qalıbdır. O kusoku da atmağa heyfiniz gəlirdi. Aparıb qoyursunuz da belə bunun altında. Bunlardan gəlib götürəcəm. İndi maşınsızam, maşınım yoxdur. Gələn dəfə gəlib götürəcəm. Binə Ticarət Mərkəzi. Dostlar, ünvanı söylüyorum. Binə Ticarət Mərkəzi. Ünvan Binə Ticarət Mərkəzidir. Binə Ticarət Mərkəzinin tam içində, qapısından içəri. Elə Binə Ticarət Mərkəzi, farfor. Qapıdan içəri girən kimi görürsünüz ki, farfor. Bir stəkan çay olsaydı mən içərdim. Ciyərim yandı üstündə. Bax, bizim hər dəfə müxtəlif bayramlarda Farforda kampaniyalarımız olur. Bu ildə dəhşət böyük kampaniyamız oldu. Farforda 60% endirim kampaniyamız oldu bir neçə müddət bundan öncə. Amma hələ ki bu kampaniyalarımızı dayandırmışıq. Bu yaxınlarda da bu kampaniyalar olacaq. Amma yenə deyirəm, fərq etməz. Kimliyindən asılı olmayaraq, ehtiyacı olan insan da olanda gəlirlər, böyük endirim verirlər. Farfor elə bir məkandır ki, orada inanın ki, buna baxıyor. Bəh, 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 bəh. Bunu gecə qoyasan spalniya. Bunu qoysan spalniya şəkili. Gecə işıqları söndürürsən, vahiməsi səni basır. Düz üzbəyüzdə belə yapışdırırsan, pəh, aslan üstünə gəlir elə bir. Bunlara bax, elə nə qəşəkdilər. Çox qəşəkdilər. Adam bura gələndə çıxmaq istəmir ki, buradan. Valla, buna bax. Bunlara bax, elə. Hər rəngdə, hər çeşiddə, hər zövqdə, sadəsi, dəbdəbəlisi, fiş-fişonisqisi. Bu deyibə belə bir böcək. Bu nə gözəldir. Bəh, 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 bəh. Bu bir evin yaraşığıdır ki. Hə, bunun adı nə idi? Bu quşun adı nə idi? Quş yox, nədir bunun adı? Böcəyin. Bunun adı nə idi, dostlar? Parabüzən? Yox. Cırcırama. Yox, yox, cırcırama deyil. Cırcırama diyor. Bunun adı nə idi? Qiymətlərini gəlin yerində soruşun dostlar. Çox gözəldir. Və Farfor qalerinin, Farforun o səhifəsinə, məncə gəlsəniz daha yaxşı olar. Mən sizə bir siyasət öyrədim də. Bir dənə bicdi öyrədim. Adətən məsələn, bunların səhifələrinə, tək bunların yox, başqa səhifələrə də yazanda, eləyəndə üzbəyüz olmursunuz axı. O üzbəyüz olmayanda adama hər, məsələn, qiyməti yazırlar, orada siz onu danışa bilmirsiniz də, bəlkə indirəsiniz, bəlkə. Amma gəl üzbəyüz dayananda bir dənə belə yazıq sifəti alırsan belə. Bunu məni içəyə verərsiniz. Biraz aşağı verərsiniz. Qadan alın, biraz aşağı verir. Yox, ondan da qutardı. Amma bunu TikTokda, Instagramda yaza bilmirsən axı. Qadan alın, başına dön, sifətini göstərə bilmirsən axı. Adam ya belə mimik azad eləsin, bir yazıq sifət alasan ki, onda orada indirimlər də yaxşı olur. Samolyot deyirdik, hə. Bunlara baxın hələ. Qəşəngdirlər, çox qəşəngdirlər. Bəli, dostlar, bura hər birinizi dəvət edirik Farfor Galeriyaya. Farfor Galeri'de siz çılçılaqlardan tutmuş. Bak, böyle məkanı bir dənə böyük, böyle abiyomlu göstərirəm sizə. Görürsünüz, nələr yoxdur ki burada. Hə, üz-üzdən utanır da. Bəs onu deyirəm də, adamın üz-üzdən utanır. Gələsiniz. Çömçə quyruq da öyle. Çömçə quyruq qurbağanın balasıdır. Bala vaxtıdır. Baxın. Çömçə quyruq da qurbağanın balacalıq vaxtıdır da. Cavanlığıdır qurbağa. Hə. Çaya gətdiniz. Oy, başına dönərəm sən. Özümü çəkirəm, narahat olmayın, özüm. Narahat olmayın, sizi çəkmirəm. Gedim, oturum, bir qurtum çay içim. Əladır, süperdir, gəlin. Mən bu verilişi yerləşdirəcəm bu səhifəmizi. Oradan da izləyərsiniz. Və üz-üzə gəlin, üz-üzə, üzbəsurat. Gəlin, dayanın, baxın. Baxın, məsələn, bunu bəyəndiniz, baxdın. Baxırsan, indi mağaza satıcılar da görür ki, sən bunun yanından əl çəkmirsən də, durmusan burada. Elə belə durursan burada, baxırsan, bunu ehtiyacdır, iki dəfə qiymət soruşursunuz, iki dəfə.
Üçüncü dəfə biraz aşağı olarmı? Gedin, gəlin, baş beyinləri xarab elin. Aşağı olar, aşağı olar, aşağı. O qədər deyərsiniz ki, axırda deyəcəklər ki, qardaş, olar. Sən gedib özlər orada məsləhətləşdirək ki, sənlə bunu verək, bunu qoy çıxsın, geçsin də buradadır. 5 saatdır mağazanın içində fırlanır. Belə alıram mən həmişə hər şeyi. O gün maşın almağa da gedəndə dedim, qardaş, barter eləyin, bu boyda səhvəmiz var. Reklam eləyim sizi, həm də belə. Gördüm, yox, dedim, ha, sən hələ belə olasan, belə də belə olasan. Uçduz. Amma Farfor'da hər şeyi sizə çox gözəl qiymətlərə əldə eləyə bilərsiniz. Mən buradan 2-3 dənə də ədyal almışam da, bunlar çox mükəmməldirlər uşaqlar. Bunlara bax, elə qəşəkdir ki, düz indi yaydı bunları, biraz adama şey gəlir də, amma yastıqları, yorğan üzləri, döşək üzləri, xalatları, hamam xalatları. Bəh, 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 az buna bax. Nay, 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 nay. Bu niyə atdan geyindirmişsiniz ki, kofta? Ha? Bu niyə kofta geyindirmişsiniz Allah? Madalas, abırı olsun deyə. Ha, təzə gəlindir bu. Hər şey var, hər şey. Öpürəm sizi, bu verilişimizi yerləşdirəcəyik, canlımızı yerləşdirəcəyik və sizin hər birinizi Farforda gözləyirəm. Gələn həftə də burada olacaq. Bir nəfəri skrin eləyib götürmüşəm, ona özəl hədiyəm olacaqdır. Hər canlı yayımdan bir özəl hədiyə sizə təqdim eləyəcəm Farfordan. Öpürəm, izləyin.